Əssəlamu aleykum dəyərli müştərilərimiz, Allah sizə bərəkət versin. Bu gözəl balımız Balakən meşə balıdır. Meşə balımız həm ətirli, həm faydalı, həm də çox ləzzətli bir baldır. Balımızın tərkibi çox zəngindir. Tərkibi Balakən meşələrində bitən qara tikan, yemişan, şabalıd, börütgən və digər bitkilərin çiçəklərindən toplanmış baldır. Balımızın faydalı xüsusiyyətləri bunlardır. İmmun sistemini gücləndirir. Qan azlığında anemiya zamanı faydalıdır. Yuxusuzluğu aradan qaldırır. Baş ağrılarını azaldır. Soyuq dəymələr zamanı faydalıdır. Sinir sistemini sakitləşdirir. Yaddaşı gücləndirir. Vitaminlərlə, minerallarla zəngin olduğuna görə yaşlanma, qocalma prosesini ləngidir, azaldır Allahın izni ilə. Buyurun siz də sifariş verin bu ləzzətli, faydalı, təmiz, gözəl balımızdan siz də dadın. Sifariş vermək üçün 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin. Metrolara çatdırılma pulsuzdur. İstədiyiniz ünvana isə əlavə ödənişlə taksi ilə də yollaya bilərik. Buyurun sifariş verin.